Rusya 2014-cü ildə Donbassa güya humanitar yardım konvoyu yola salmışdı. O zaman Rusiyanın məqsədi bəlli idi. Bu addım o zaman Ukraynanın, bugün də Azərbaycanın ərazi bütövlüyünə hörmət etməmək, onu tanımamaq, ölkələrin daxili işlərinə qarışmaq anlamına gəlir. Bunu Telegraf.com açıqlamasında Oktay Qasımov deyib. O bildirib ki, birincisi, Azərbaycan ərazisində yaşayan insanların humanitar problemləri yoxdur. Stat. İkincisi, var idisə, o zaman bu məsələ Azərbaycan razılaşılmalı idi. Ermənistan tam fərqli yol tutdu. Bunun da səbəbi odur ki, Ermənistan danışıqlar prosesində mövqeyinin nə qədər əsassız və haqsız olduğunu gördüyü və Azərbaycanın mövqeyinin haqlı və beynəlxalq hüquqa əsaslandığını bildiyi üçün belə yol ayladı. Azərbaycanın isə mövqeyi məlumdur. Təsadüfi deyil ki, bu tamaşa başlandıqdan dərhal sonra Azərbaycan prezidentinin köməkçisi Hikmət Hacıyev bununla bağlı nöqtəni qoydu. Oyun bitdi deyə bir tweet paylaşdı. Bəli, bu sülh prosesini əngəlləmək üçün Ermənistanın son oyunu sayıla bilər. Azərbaycan açıq şəkildə bildirib ki, bu yüklər yalnız Ağdam-Xankəndi yolu ilə çatdırıla bilər. Bundan başqa marşrutun olmayacağını diqqətə çatdırıb. Laçın yolunun funksiyası bir daha təsdiqlənib. Azərbaycan prezidenti açıq şəkildə dedi ki, əgər Ermənistan Azərbaycanın ərazi bütövlüyünü tanıyıbsa, onda daxili işlərimizə qarışmaqdan çəkinməlidir. Beləliklə, Ermənistanın bu səyləri nəticəsiz bitəcək. Orada gözləyən karvan ya Azərbaycanın təklif etdiyi yoldan keçəcək, ya da geri qayıdacaq. Azərbaycandan bundan başqa heç bir şeyi qəbul etməyəcək. Rusiya açıq şəkildə mövqeyini ortaya qoyur və bildirir ki, mənim iştirak etmədiyim sülh prosesi baş tuta bilməz. Biz bölgədəyik. Həyata keçərsə, bu bölgədə əlavə gərginlik və problemlər yarada bilər. Əlbəttə, Rusiya bölgədəki varlığını qorumaq üçün gərginliyin davam etməsində maraqlıdır. Bugün bölgədəki gərginliyin arxasında Rusiya dayanır. Separatçı rejim də onun təlimatları əsasında hərəkət edir. Buna görə də Qonçarın açıqlamasını təəccüblə qarşılamadıq. Bundan əvvəl Maria Zakharova və Rusiya Xarici İşlər Nazirliyinin açıqlaması olmuşdu. Ruslar digər oyunçuların prosesə qatılmasının əleyhinə olduqlarını deyirlər. Münaqişənin həllində əsas vasitəçinin Rusiya olduğunu vurğulayırlar. Əvəzində isə Rusiyadan ədalətli və konstruktiv təkliflər görmürük. Rusiya zaman udmağa, Ukraynada düşdüyü çətin vəziyyətdən bir yolla çıxana qədər Cənubi Qafqazdakı münaqişələrin həllinə mane olmağa çalışır. Bir sözlə, Rusiyanın mövqeyi bəllidir. Bu da ondan ibarətdir ki, bölgədə sülh olmasın, gərginlik qalsın. Əlbəttə, Putin Erdoğan görüşündə bir çox məsələlər masada olacaq. Görüşdə Ukrayna və taxıl sazişi ilə yanaşı Cənubi Qafqazda müzakirə ediləcək. Ermənistanla bağlı məsələlər Türkiyə və Azərbaycan arasında əlaqələndirilir, koordinasiya olunur. Statın sonu. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.